Bakının Binəqədi rayonu, Şövkət Məmmədov küçəsi 19 ünvanında yerləşən Humanitar Kollecin yataqxanasının həyətindəki 7 evdə yanğın baş verib. Yanğın bir evdən başlayıb və digərlərinə də keçib. Evlər taxta konstruksiyalardan ibarət olduğu üçün yanğının miqyası qısa zaman ərzində genişlənib. Evlərdən altısı Ramiz Əliyevə, biri isə onun oğluna məxsusdur. Ümumilikdə isə evlərdə 5 ailə yaşayırdı. Yanğının elektrik xətlərindəki qısa qapanmadan qaynaqlandığı deyilir. Biz yox idi evdə, qonaq getmişdik. Bayram idi, səkik durduq, baldızım ilə qonaq getdik. Uşaq əl çəkmədi. Yəni heç nə taxılı olmuyor. Bir dənə xaladenikim taxılı olub. Uşaq əl çəkmədi ki, dur bibim ilə gidək. Durduq getdik, elə bir biz Allah apardı. Yolda bizə zəng elədilər ki, eviz yanır. Gəldik ki, yəni hər şeyim yanır evin içində. Yəni hər şeyim. 2 xaladenik, 2 paltar yuyan maşın, 2 televizor plazma, hamısı ağzı açılmamış. Hadisə nəticəsində evlər içərisindəki bütün əşyalarla birlikdə yanıb. Yanğın zamanı xəsarət alan olmayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin 5 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən söndürülüb və onun geniş əraziyə yayılmasının qarşısı alınıb.